İran kesmiş Harici İşler Nadiri, dini liderin müşaviri El Yeşber Vilayet'e geniş megale yaydı. Azerbaycan halkının İran tarihinde mühim rolunu vurgulayan Vilayet'i Şah İsmail Xətainin qəhrəmanlıqlarına katıldı. Her bir İranlı Azerbaycanlı, her bir Azerbaycanlı da İranlıdır kimi iki başlı cümlə işlədən Vilayet'i dini amilin birləşdirici rol oynadığını vurgulayıb. Bəs vilayətinin bu məqaləsi Azərbaycanla gərginliyi azaltmaq üçün ortaya atılan bir hilə ola bilərmi? Turan Partiyasının başkanı Cahandar Bayoğlu Bakı Xəbəri açıqlamasında bildirib ki, İran adlanan Fars faşizminin Tehranda oturan Axundun Xamneyinin keçmiş xarici işlər naziri indiki müşaviri Əli Əşbər vilayətinin bu məqaləsi olduqca təhlükəlidir. O, təsadüfən Şah Xətainin səfərliyin adlarını hallandırmır. Bizim bir siyasi coğrafyada olmamızı hədəfləyir və bildirir ki, Azərbaycan Respublikası daxil biz bir arada olmuşuq və bizi də birləşdirən dinimiz olub. Din birliği vurusunu təsadüfən seçmir. Əli Əşbər vilayəti bu açıqlamasında Azərbaycan Respublikasının İranla bir arada olmasını hədəflədiyini işarə edib bildirmək istəyir. Vilayəti Xamneyinin dəftərxanasında olan siyasəti dərindən bilən bir məmurdur. Deyərdim ki, Vilayəti Xamneyinin ən yaxın onun düşüncələrinin icrasında çox fəal olan dövlət məmuru olaraq bugün yeni siyasi mübarizədə olduqlarından xəbər verən bir açıqlama verir. Bu açıqlama Azərbaycan Respublikasında kifayət qədər incəliyinə qədər araşdırılmalıdır. Vilayəti deyir ki, hər bir Azərbaycanlı İranlıdırsa, hər bir İranlı da Azərbaycanlıdır. Bu düşüncə bizə yeni bir mübarizədə həm də əsas verir ki, biz də Xamneyə öz mübarizəmizə cavab verərək İranın həqiqətən Azərbaycan olduğunu ona sübut edək. Belə ki, Azərbaycan Respublikası ilə dostluq etmək ancaq Azərbaycan türklərinin İran adlanan coğrafyada tamamilə haqlarının tanınması sayəsində mümkün ola bilər. İran adlanan indiki rejim Azərbaycanla dost olmaq istəyirsə, hökmən 40 milyona yaxın türkün hüquqlarının qorunması ilə bağlı mövqe ortaya qoymalıdır. Rəsmi dövlət dili türk dili elan edilməlidir. Belə bir qərar verərlərsə, Azərbaycan Respublikası Xamneyinin siyasi iradəsi ilə yazılmış bu məqaləyə müsbət cavab verə bilər. Əks halda, bu məqalə pan-İrançılıq, pan-faşizm hesab olunacaq. Yunanə kimi Araz çayının sahillərinə qədər olan siyasi coğrafiyada bir İran var idisə, bu məqalə ilə onlar Dərbəndə qədər bir coğrafiyanı İran kimi görüb, pan-İrançılıq siyasətinin aparıcıları olduqlarını ortaya qoymuş olurlar. Buna qarşı da Azərbaycan Respublikası o cümlədən dünya türkçülüyü birləşməlidir. Pan-faşizmin bütün siyasi oyunlarına qarşı İran'ın şərəkatında biz birlikdə olmalıyız.